2020-ci il aprelin 20-ci Azərbaycanda vəzifə səlahiyyətlərindən sui-istifadə, mənimsəmə kimi ittihamlarla həbs edilən bəzi məmurların məhkəmə qərarı ilə müsadirə edilən əmlakları sonradan onlara geri qaytarılır. Yerli mediada yayılan siyahılarda bu əmlakların dəyəri milyonlarla manat civarında qiymətləndirilir. Bəs korrupsiya ittihamı ilə həbs olunan bəzi keçmiş məmurların əmlakları niyə müsadirə edilir və niyə sonradan özlərinə qaytarılır? Deputat Razin Rullayev hesab edir ki, bu kimi qərarlar Azərbaycandakı məhkəmə sisteminə ciddi kölgə salır. Çünki insanlar haqlı olaraq düşünür ki, ya məhkəməyə təsir göstərildi, ya da məhkəmə burada hansısa nəyinsə müqabilində ya məhkəməyə rüşvət verilib, ya məhkəmə onun o əmlakını qaytarmaqla onun hansısa əmlakını özünə mənimsəyib, ortada razılaşma var və yaxud da ki, məhkəmə öz başınalıq edir, yenə də nəyinsə müqabilində. Maraqlıdır, Bakı sakinləri bu haqda nə düşünür? Korrupsiya ittihamı ilə həbs edilən məmurların mülkləri onlara geri qaytarılmalıdır, yoxsa dövlətin balansında qalmalıdır? Bu həbs olanda alınmalıdır, hökumətə verilməlidir. Bilirsiniz niyə qurbu olum sənə? Bizi deputat var, adını çəkmirəm. O tətimliyə evinə baxsanız, deyərsən ki, ay yoldaş deputat, 10.000-8.000-dən o boyda villa tikmək olar, Bakı kəndlərində deyil. Yaxşı. İndi özün bir otur fikirləş. Sən deməli hansı rüşvət alırsan da? Bir vətəndaş olaraq hər halda düşünürük ki, bizim aldığımız maaş və nə qədər vəzifəli olsa da o nələrin nələrinsə alınması normal yəni dövlətdən almış maaş hesabına əldə edilən bir şey deyil. Bu mütləqdir və təbii ki, o zaman da müsadirə olunması çox da haqlıdır. Fikrimcə qaytarılmamalıdır. Nəyə görə? Çünki artıq bu korrupsiya ilə alınıbsa, deməli bu dövlətin, xalqın pulunu yeyilib alınıb da. Həm də ki, elədikləri əməllə həbsə düşüblərsə və yaxud da artıq bunda mallar bunlardan alınıbsa, yəni bu bir də verilən hökmü geri götürmək kimi bir şeydir. Yəni, mənası yoxdur. Onu da niyə verib, niyə alırsan, niyə qaytarırsan? Yəni, niyə almışsan ki, niyə qaytarırsan da? Bütün dünyada, sivil dünyada belədir də. Yəni, vergi verirsən, deməli, o sənin pulunu yiyir də. Necə deyim, bilmirəm, Azərbaycan dilində. Yəni, o əmlakı nəyə görəsə, hardan qazanıb? O da xalqa keçməlidir. Hüquqşünas Namizəd Səfərov BBC-yə keçmiş məmurların müsadirə olunmuş əmlaklarının sonradan onlara qaytarılmasının siyasi qərar olduğunu deyir. İstəyir hüquqşünas olsun, istəyir qeyri hüquqşünas. Uşaq deyilir ki, orta təhsili olan bir şəxs də başa düşür ki, necə ola bilər ki, dünən məhkəmə qərarı ilə hər hansı bir cinayətkarın əldə etdiyi, cinayət yolu ilə əldə etdiyi əmlak müsadirə olunur. Aradan biraz keçir, onu qaytarıb verirlər. Və reallıqda baxanda, əgər Ali Məhkəmə onların əmlaklarını geri qaytarırsa, belə bir qərara gəlməlidir ki, müsadirə olunarkən qanun pozuntusuna yol verilirsi. Bu şəxslərin əmlakını müsadirə olunarkən, belə olan halda o birinci, ikinci instans məhkəməsinin hakimləri cəzalandırılmalıdırlar ki, qanunsuzluğa yol verilirlər. Görsən, bunlar da edilmir. Onu göstərir ki, nə baş verir, hamısı diqqətdədir, nəzarətdədir, sifarişləndir, planlandır, heç nə öz başına baş vermir. Ötən ilin dekabrında Bakı Apellyasiya Məhkəməsi 2015-ci ildə MTN işi üzrə həbs edilən keçmiş MTN generalı Akif Çovdarovun müsadirə olunmuş mülklərinin ona qaytarılmasına qərar verdi. Lakin bu, ictimai qınaqla qarşılandı. Media, sosial şəbəkələr dağılır. Hamı şok içindədir ki, görəsən nə verir baş? Zərər çəkənlər pullarını, əmlaklarını neçə illərdir ki, geri ala bilmir, məhkəmə qapısı döyməkdən bezib. Məhkəmə qərarı nəyə əsaslanıb? Dövlətə, vətəndaşlara və sahibkarlara dəyən ziyan necə ödənilib? Ödənilibmi? Hansı vəsait və əmlaklarla? Bu ilin aprelində Ali Məhkəmə ittiham tərəfi olan Baş Prokurorluğun verdiyi protesti təmin edərək Çovdarovun xeyrinə çıxarılan qərarı ləğv edib. Növbəti prosesin nə vaxt keçiriləcəyi hələlik məlum olmasa da, Çovdarovun vəkili Kamandar Nəsibov Baş Prokurorluğun protesti ilə Ali Məhkəmənin qərarını ictimai təzyiqin nəticəsi sayır. Nə qədər mümkündürsə gedəcək, burada mümkün olmasa Avropa Məhkəməsində yazılacaq. Bizim Konstitusiya Məhkəməsi var, əlavə kasasiya qaydasında məhkəmə instansiyası var. Bütün instansiyadan deməli biz istifadə edəcəyik, çünki biz hesab edirik ki, bu ədalətsiz çıxarılan qərardır. Bax, bu sonuncu Ali Məhkəmənin qərarı konkret olaraq
təzyiq altında çıxarılan qərardır. Ədliyyə Nazirliyi yanında İctimai Şuranın üzvü olan hüquq müdafiəçisi Səadət Bənənyarlı sözü gedən əmlakların məmurlara geri qaytarılması ilə bağlı qərarları obyektiv hesab etmir. Biz də ictimaiyyət nümayəndəsi olaraq bu qərarlardan o qədər də razı deyilik. Deməli, bu məhkəmə qərarlarının mən bildiyim qədər yenidən baxılması prosesi gedir. O ki, qaldı ki, və ictimaiyyətin bu məsələlərdən o qədər razı qalmaması, mən hesab edirəm ki, doğrudan da haqlıdır. Yəni, bu qərarların özünün belə qəbul olunmasında o qədər də obyektivlik görmürəm. Kamandar Nəsibov BBC-yə Çovdarovun işində istintaqın əmlakla bağlı heç bir sübut toplamadığını və bu işdə zərər çəkən olmadığını iddia edir. Elə belə yazmışdılar ki, bunlar hamısı elə deyək, formal olaraq Məmmədin, Şəmmədin zadının adında olsa belə, bu Akif Çovdarov məxsusdur. Bunu yazmağa nə var? Bunu deməli, universiteti hüquq qurtarmayan bir şagird də yaza bilər. Amma söhbət ondan gedir ki, həmin məsələlərlə bağlı istintaq zamanı həqiqətən müəyyən etməli idi ki, bunlar necə əldə edilib, hansı vəsait hesabına əldə edilib və bunların heç biri istintaqda baş vermədi. Baş prokurorluğun mətbuat xidməti səslənən iddiaları BBC-yə şərh etməyib. İzolda Ağayeva, BBC Bakı.